Qafqaz Müsəlmanları İdarəsinin təşkilatçılığı ilə Ümumilli Lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunan konferans keçirilib. Tədbirdə Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə, müasir müstəqil Azərbaycan dövlətinin qurucusu Ulu Öndər Heydər Əliyevin Azərbaycanın inkişafına göstərdiyi misilsiz xidmətlərdən danışıb. Digər çıxış edənlər də Ulu Öndərin ölkəmizdəki dini icmalara diqqət və qayğısından, milli mənəvi dəyərlərimizin qorunması istiqamətində gördüyü işlərdən söz açıblar. Qeyd olunub ki, Heydər Əliyevin əsasını qoyduğu siyasət və söylədiyi dəyərli fikirləri onu dünya və Azərbaycan tarixinin əfsanəvi şəxsiyyətinə çevirib.